31 dekabrdan etibarən ilk dəfə olaraq TAP vasitəsilə Azərbaycandan kommersiya qaz ötürüləcək. Bu tarixi hadisə Azərbaycanın beynəlxalq aləmdə mövqeylərinin güclənməsinə təkan verməklə yanaşı, əlavə gəlir mənbəyi də olacaq. Hazırda TAP'da olan qaz sınaq qazıdır. Qeyd olunan tarixdən etibarən isə İtaliyaya, Bolqarıstana, gələn ildən etibarən isə Yunanistan və digər ölkələrə Azərbaycan qazı nəql olunacaq. Energetika sektorunda TAP layihəsi istismara verilməklə İtaliya-Azərbaycan əlaqələri daha da möhkəmləndirildi. Bu xüsusda TAP layihəsinin Azərbaycanı digər ölkələrlə yaxınlaşdırmaqda rolu danılmazdı. TAP Azərbaycanın İtaliya ilə əlaqələrini daha da gücləndirdi deyə bilərik. Son illərdə biz gördük ki, İtaliyada yeni seçilən hökumətdən, bəlkə də ictimaiyyətin gözləntisi TAP-a əngəl yaratmaq idisə, nəticədə Azərbaycanın və İtaliya hökuməti arasında əlaqələrin düzgün tənzimlənməsi buna gətirib çıxartdı ki, hazırda Azərbaycan ve İtaliya arasında münasibətlər olduqca yüksək səviyyədədir. Başqa ölkələrlə bizim münasibətlərimiz də inkişaf etməkdədir. Avropanın digər ölkələri də Azərbaycandan qaz almağa maraqlıdır. Bolqarıstanı xatırlatmaq olar. Bolqarıstan indi Yunanistan ərazisində interkonektor boru kəmərini inşa etməkdədir ki, TAP-dan qaz əldə etsin. Həmçinin də Rumıniya, Macaristan kimi ölkələr, digər Balkan ölkələri, bu ölkələr və Balkan və Mərkəzi Avropa ölkələri Azərbaycanla əməkdaşlıq etmək, Azərbaycandan perspektivli qaz həcmlərini almaqda maraqlıdırlar. TAP, TANAP, Cənubi Qafqaz boru kəməri və Şahdəniz yatağının işlənməsində SOKAR-ın digər şirkətlərlə yanaşı payı var. Beləliklə, bu boru kəmərləri üzərindən üçüncü tərəflərin qazı da gələcəkdə nəql olunarsa, bu da Azərbaycan üçün bir mənfəət mənbəyi olacaqdır. Xatırladaq ki, Cənub Qaz Dəhlizi layihəsinin bir hissəsi olan TAP kəməri ilə Şahdəniz 2 layihəsi çərçivəsində hasil olunan qazın ilkin olaraq ildə 10 milyard kub metrinin Avropaya nəqli nəzərdə tutulur. Bu boru kəməri Yunanistan, Albaniya və Adriatik dənizindən keçməklə İtaliyanın cənubuna qədər uzanacaq. Kəmərin potensialı onun ötürücülük gücünü 2 dəfə artıraraq ildə 20 milyard kub metrə çatdırmağa imkan verir.